Hazırsınız? Deməli uşaqlar, buradan ağlayın. Diqqətlə hamı qulaq asın. Deyir ki, y bölək x bərabərdir. Baxın, bu 0 tam dövrdə 4-dür də, düzdür. Bunu mötərizənin içindəki sayı qədər 9 yazırıq. 9-da 4, düzdür. Bunu çarpaz vursam belə, x vur 4 bərabərdir 9y. Düzdürmü? 9 vur y, çarpaz vurduq. Yadda saxlayın ki, x-in cavabı bu yandakıdır. Yazıram x 9k-ya bərabərdir. Y-in cavabı isə bu biri tərəfdəkidir. Yəni, y-imiz nəyə bərabərdir? 4k-ya. Əslində, bunu çarpaz vurmadan da buradan tapmaq olar ki, x-in cavabı bunun qarşısındakı 4k-dır, x-in qabağındakı 9k-dır, y-in qabağındakı nədir? 4k-dır. Ya da gördüm, belə başa düşmürsən, çarpaz vurdum. Yazdın da belə, buna bax, y bölü x 9-da 4-dür. Çarpaz vurdum, 9y 4x. Düzdür, bayaz. 9y 4x. Natural ədəd bölməsində əslində bunu keçmişdik. Y-in cavabındakı bu yandakıdır, 4. X-in cavabındakı isə sol tərəfdəkidir, 9. Bax, yazmışam, k-larından. Sonra nə var? Hökumətimiz deyir ki, uşaqlar, 2x çıxaq 5y bərabərdir mənfi 4-ə, düzdürmü? Yazıram, 2 vuraq, x-in yenə nə yazıram? 9k, çıxaq 5 vuraq, y-in yenə nə yazıram? 4k bərabərdir mənfi 4. 2 dəfə 9-un nə eləyir? 18k, çıxaq 5 dəfə 4-ün 20k bərabərdir mənfi 4. 18-dən 20 çıxanda nə qalır? Mənfi 2k bərabərdir mənfi 4. K da bərabərdir, mənfini mənfiyə bölən müsbət 4-ü 2-yə böldük, nə elədik ki? K bizim nəyimizdir? Əmsalımız. Bu birinci addır. İkinci adımda da x-ə biz dedik ki, x deyir ki, mən 9 vur k-yəm. Yəni k neçədir ki? 9 vur 2-yəm. Yəni x-imiz neçədir? 18. Y deyir ki, mən 4 vur k-yəm. Yəni 4 vur 2-yəm. Deməli, y-imiz nədir? 4 dəfə 2? 8. Axırda da deyir y-dən x-i çıx. 8-dən çıxsam 18-i, cavab nə eləyir? Mənfi 10. Aydındır hamıya uşaqlar, yoxsa yox? Bəli. Başa düşdün, cavabdır. Cavahir. Müəllim, mən oxşarını elədim. Cavahir deyən çıxdı dərs. Bunlar hazırdır. Buradayım, müəllim. Yadımdan çıxıb mikrofon bağlamışam. Sevda, Məlaikə, Nuray, Müəllim. Abbasov, Aysu hazırdır. Mən oxşarını elədim. Bəli. Və tez olun. İndi dərs bitəcək, qalib ilə qoşularsın, yaxşımı?